Salam dəyərli şagirdlər və abituriyentlər. Dövlət İmtahan Mərkəzi test topusundan qaldığımız yerin davam edirik. Bugün fiilin qrammatik məna növlərinə aid olan testlərimizə baxacağıq. Deməli uşaqlar, 2019 test topusunun fiilin qrammatik məna növləri ümumiyyətlə tamamilə birinci hissə izahı yerləşdirilib. Baxaq 2023-ə. Burada bəzi fərqliliklər var. Fiilin qrammatik məna növlərində yeni testlərimiz var. Bir de bazı testlerimizi değişiklikler. Demeli burada planşet üzerinden ben işleyeceğim. Beraber şekilde bakacağız. Demeli hareketin subyekti təsriflənən fiilə ait değil. Kapı aç, kapıları açar təsriflənən deyil mi? Bitir, bənzəyir, oxşayır, keçənindir, fiil sifətdir. Körpü isimdir. Cevap E variantı olacak. Təsriflənən fiil ilə əlaqəli deyil. İcbar növdə olan fiillər sırasını müəyyən edir. Bildirdi, özü bildirdi. Kiməsə bildirmir də. Görürdü, unutdu bu heç. Məlumdur. Qazdırdı, kiməsə qazdırdı. Biçdirdi, kiməsə biçdirdi. Yudurtdu, kiməsə yudurtdu. Ona görə cavabımız B variantı olacaq. Oturdu, özü. Açdırdı, kiməsə. Elə mi? Bağlatdırdı, düzüldü, heç alınmır. Bəzətdirdi, gətirdi, İtirdi. Bu heç getdi. Məçhul növdə olan feilləri müəyyən edin. Eşitdi, məçhul deyil. Özü eşitdi. Çapıldı, kimisi tərəfindən uçuruldu. Bu heç. Eşitdiyə görə alınmadı. Yıxıldı, sevindi. Yıxıldı, özü yıxılır. Elə mi? Sevinən sadədir, məlum növdədir. Deyildi kimisi tərəfindən. Tapıldı. Kimisi tərəfindən görüldü, kimisi tərəfindən. Deməli cavabımız 32-də olacaq C variantı. Açıldı, qapı açıldı, yundu özü yunur. Ona görə bu da alınmır. Elə mi? Yəni məçhul deyil, qayıdışdır. Sonra qızardı. Sadə feildir uşaqlar. Bu qızdan düzəlmir yəqin ki. Ona görə bu oldu məlum növ. Ona görə E-də getdi. Hansı cərgədəki feillərə dış şəkilsini artırdıqda deyil, icbar növdə olan feil düzəlmir. Pozdurmaq. Kiməsə pozdurursan, səpdirmək, açdırmaq. Burada da işi icra edən özün olmursan, başqası icra elədiyi üçün alınmır. Yəni, alınır daha doğrusu. İcbar növdə olur hamısı. Deyil, düzəlmir. Ha, buna görə A-nı silək. Sındırmaq. Özün sındırırsan. Yandırmaq. Özün yandırırsan. Söndürmək, özün söndürürsən. Ona görə də cavabımız olur. B variantı heç birisində icbar növ alınmır. Sildirmək. Kiminsə tərəfindən silinir. Tikdirmək qaldı. Tikdirmək. Qazdırmaq. Çəkdirmək. Kiməsə elətdirsən də. Dikən özün olmursan, qazan özün olmursan. Sildirmək. Aldırmaq. Kiminsə tərəfindən. Kiməsə elətdirsən işi. Yazdırmaq da həmçinin. Ona görə bu variantda getdi. Gülüşmə birgəlik növdədir. Qaçışmaq da birgəlik növdədir. Dalışmaq da birgəlik növdədir. Cavabımız olur B variantı. Nöqtələrin yerinə hansı ifadə əlavə olunsa deyir. İlk söz həm hərəkətin subyekti, həm də obyekti olur. Demək, hərəkətin obyekti və subyekti eyni olması üçün qayıdış növdə olması lazımdır. Elə deyil. Ona görə elə eləməkdir ki, qayıdış növ olsun. O həyətdə güldü. Məlum növdə olacaq. Ayaq saxladı. Məlum növdədir. Danışacaq, fikirləşir. Ha, adam heç olmasa qarışdıracaq bir şey verər. Hamısı məlum oldu ki bunlar. Darandı. Özü daranır deyə. Yəni dar, yəni özünü darıyırsan da elə deyil. Olur. Qaydışına. Bu heç olmasa bir şey ver ki onu biz məçhul kimi düşünək də. Hamısı məlum növ. Rahat idi. Qrammatik məna növünə görə fərqli işlənmiş cümləni müəyyən edin. Baxaq. Bütün mülkü dövlətə təhvil verilsin. Neyini bu adam? Demek dövlətə təhvil verilsin. Təsadüf olunur. Paylandı. Təhvil verilsin. Kimisə tərəfindən. Məçhul. Təsadüf olunur. Ölkəmizdə təsadüf olunur. Məçhul. Öyle mi? Demek birazdan çay stəkanları paylandı. Kimisə tərəfindən. Qapılar bərk-bərk bağlanır. Kimisə tərəfindən çap olunurdu. Təsadüf olunur deyəsən şəxsizdir.
Təsadüf olmaq. Təsadüf olmaq. Nəyə? Demək, onun haqqında mərkəzi qəzetlərdə məqalələr çap olunurdu. Çap olmaq, olmaq kiminsə tərəfindən çap olunurdu. Bu məşğuldur. Öyle deyim. Qapılar bağlandı. Qapı özünü bağlamaz da kimsə bağlamalıdır. Məşğuldur. Birazdan çay stəkanları paylandı. Kimisi tərəfindən məşğul. Bütün mülkü dövlətə təhvil versin, kimisi tərəfindən verilməlidir. Bu da məşğul. Cavab B variantı. Bu bitkin ölkəmizdə təsadüf olunur. Şəxsiz növdür. Kimisi tərəfindən təsadüf olunur da. Həm də təsadüf olmaq təsirsiz feilindən düzəldiyi üçün. Növdür, əməl edilsin, təsadüf olunur, təsadüf edilsin. Bu tipli feillər də əsasən şəxsiz feillər. Düzdür, şəxsiz feillər çox da qarşımıza çıxmır normalda. Ama toplu sağ olsun verir. 36 B variantı oldu. Demek ki, təsirsiz fiilin üzerinde ın şekilde artırdıqda olur şəxsiz növ. Değil mi? Onu mesela bağlamaq neyi? Bağlandı. Paylamaq neyi? Görsünüz. Neyi sualını tələb edirsə təsirli fiil olur. O zaman da olur şey. Məşğul növ. Qramatik mənanın uyğun fərqli işlenmiş cümlə deyir. 2 gün sonra her taraf yoxlanıldı. Kimisi tarafından. Elə mi? Uşaqlar quyunun başında yunurdular. Yumaqdan yunmaq. Bu qayıdışdı. Bu məçhuldu. Bu qayıdışdı. Görək kim cavab olacaq. Yaralı zabit səngərə yıxıldı. Ha, özü yıxılır. Qayıdış. Xanım kənara çəkilir. Özü. Ürək döyünür. Qayıdışdı hamısında. Deməli cavabımız 37 A olacaq. Çünki hər tərəf yoxlanıldı. Kimisə tərəfindən yoxlanılır, elə mi? Məlum növdə olan fiillər hansı cümlədədir? Otağın pəncərəsini taybatay açdırdı. Kimisə açdırdı. İcbardır. Yaxın, səhərə yaxın kəsildi. Özü kəsilir. Gizlədilmiş silahlar həyətdə tapıldı. Kimisə tərəfindən. Jurnalistlər bütün suallara dəqiq cavab verir. Bu da məlum növdədir. Hansı fiil məşğul və qayıdış növdə eyni şəkilçisi qəbul edir? Döyüldü, döyündüdür. Qapı döyüldü, ürək döyündü. Elə mi? Bəzəndi. Eyni deyil. Bəzəndi. Otaq bəzəndi, qız bəzəndi. Bayaq dedik. Eyni şəkilçisini qəbul edir. Qapı yuldu nədir? Qap yuldu. Uşaq yuyundu. Elə mi? Geyildi, geyindi. Deyildi, deyindi. Fərqli şəkildə. Birində l-dır, birində daha düz birində ıldır, birində ındır. Amma bəzən də ikisində ınadır. Fiilin qrammatik məna növlərinin birinə aid şəkilçilərin eyni bir sözdə işləndiyi nümunəni müəyyən edin. Yəni bir məna növü iki dənə şəkilçisi var. İkisi də bir sözdə işlənib demək istəyir. Bu bilmirəm. Köhnə sual topluda var idi bu sual. Rəssamlar İttifaqı yox idi. Rəssamlar İttifaqı məşhur sənətkarın rəsmini hazırlatdırmışdı. Bu hazırlamaq, hazırlatmaq, hazırlatdırmaq. İcbar növün iki şəkilçisi de burada var. Hazırlatmışdı desək yenə icbardır. Hazırlatdırmışdı desək yenə icbardır. Ev müzey önündə bütün eksponatları cəmləşdirməlidir. Bu cəmləşdirməlidir. Özü məlum edir. Biz ona ürək sözlərimizi deyəsə idik bir də məlumdur. Dərsdən sonra bizə gəlin, məlum verməzdin. Nə oldu ki? Hamısı məlum oldu. Nümunədəki fiillərin qrammatik məna növünün ardıcıllığı müəyyən edin deyir. Baxaq. Yoldaşları ilə ayaqlaşmaq. Ayaqlamaq deyil də. Yəni, bu məlum nədir? Ayaqlamaq. Vurmaq, təpikləmək. Ayaqlaşmaq da ayaqlamanın arasında əlaqə yoxdur. Sən onu la-nı ayrı götürürsən. Bilgi götürürsən və bunu deyirsən məlum növ. Elə mi? O işi vaxtında başa çatdırmaq. Özün çatdırırsan. Bu da. Məlum növ. Sonra ona mümkünsüz görünürdü. Mümkünsüz görünürdü. Özü görünürdü. Görməkdən görünmək. Bu da qayıdış növ. Məlum, məlum, qayıdış. Bir variant. Sonra hansı cümlələrdə məçhul fiil işlənib? Məçhul. Burada keçən il yonca əkilmişdi. Kimisə tərəfindən əkilib.
Qərarı bizə oxundu, kimisə tərəfindən oxundu. Güllər özü açır, düşmən şahı tırpı yenə geri alındı. Kimisə tərəfindən, əsgərlərimiz tərəfindən alındı. Eləmi? Duman dağlardan çəkildi. Bu da qayıdış. 1, 2, 4. Sonra. Fiil qarşılıq bir gəyət növdədir. Rəfiqələr bir-birini salamladılar. Məlum nədir, tabi. Salamlaşdılar. Bu artıq qarşılıq bir gəyət növdədir. Salamlaşmadılar. Nə fərqi var? Mühəmməni artırmışsındır. Qonaqlar məktəbdə vidalamaq sözü yoxdur. Vidalaşdı məlum nədir. Ona görə 2 və 3 cavabımız olur. Fiilin qrammatik məna növlərinə görə məntiqi ardıcıllığı gözləməklə sıranı tamamlayır. Danışıldı kiminsə tərəfindən. Məsələ danışıldı. Eləmi? Məchul. Dostlaşdılar. Dostlamaq olmur. Məlum. Tikdirdik kiməsə. İcbar. Göründü özü qayıdış. Nə qaldı? Qayıdış icbar. Qarşılıq bir gəlik qaldı. Dalaşlar məlumdur. Gözəlləşir məlumdur. Oxuyardıq. Dillənsin. Yox, dalaşdılar. Aynen, dalaşdılar. Uşaqlar, dalamaq fiilindən dalaşmaq fiili düzəlir. Qeyri bir səslənsə də. Dalıyırsan da, bir nefə dalaşırsan da, deməli onu incidirsən. O mənada dalaşmaq, dalamaq fiilindən düzəlmiş olur. Diqqət eləmədim. Cavab A variantı olacaq. Şır şəkilçisinə görə qarşılıq birgəlik növdədir. Birgə dalaşırlar. Qarşı-qarşıya dalaşırlar, birgə dalaşırlar deyəndə. Demək, sözün kökü də dalamaq fiilidir. Dinlənsin məlumdur, gəlmədilər həmçinin. Cavab A variantı. Fiilin qrammatik mənasına görə məntiqi ardıcıllıq. Demək, deyildi. Söz deyildi. Kiməsə tərəfindən. Öyle mi? Oynayardı. Məlum. Qarşılaşdılar. Qarşılıq bir gəlik. Mən qarşılıq bir gəlik. Qazdırdı. Qazdırdı icbar. Burada qayıdış növüsü. Axtar rəngi. Geyindi. Özü geyinir. Öyle mi? Oxundu kimisi tarafından. Pozdurdu heç. Veya heç deyəndə icbar. Vidalaşdı məlum. Çalışdı məlum. Geyindi də. Qayıdış növdədir. Kimi özü geyinir. İcbar növdə olan fiillərin işləndiyi cümlələri müəyyən edin deyir. Lampanı yandır. Özün yandır. Uşaqları öyrət. Özün. Lövhəni sildir. Bu şey sildirən deyil. Silən sən deyil. Başqasını yatırsın. Öyle mi? Məktubu yazdırt. Özün yazmırsan, kiməsə yazdırsan. Qərarı alınır heç. 3 və 4. Məlum növdə olmayan fiillərin işləndiyini cümlənin müəyyənliyi. Gün çıxdı məlum növdə təbii olaraq. Səhər açıldı. Səhər özü açılır. Yarpaq saraldı. Baxın uşaqlar. Qaraldı, saraldı, qocaldı. Bunu çoxça qarşınıza çıxardılar ki, siz çaşırsınız, yoxsa çaşmırsınız, onu bilin. L şəkilçisi yoxdur. Yəni, qarşılıq bir cəmbə L olmadı deyirsən. Hə, I şəkilçisi var, elə deyil. L şəkilçisi yoxdur. Məna növlərində. Burada da ümumiyyətlə saraldı, sadə deyək. Mən niyə burada toxumuram? Ha, saraldı da heç, qocaldı da, qaraldı da uyğun gəlirdi. Saraldı ümumiyyətlə heç çaşdırılacaq bir şey yoxdur. Məlum növdədir. Uşaq dərsini oxudu. Nə gözəl, özü oxuyur. Hava qaraldı. Hə, bunun boşuna yazmadım. Qaraldı, məlum növdədir. Duman çəkildi. Mən şey icbar. Qaydış. Axıra yoxdur ki. Deyəsən. Çaşırıq. Məçhul fiil işlənmiş cümlələri müəyyəndir. Cavallar sulandı, gəri, gilas, ərik yetişdi. Aha, baxın, sulandı sözü. Sulandı sözü. İşləndiyi məna baxımından, işləndiyi yer baxımından həm qaydış növdə olur, həm də məlum növdə olur. Məsələn, qaydış deyərkən şey, məçhul növdə də olur. Məsələn, deyirsən ki, ağac sulandı. Yəni, kimsə suluyur. Mi? Suyu açır, həyəti suvarır. Bu zaman olur məşğul növdə. Nə deyil? Bir de deyirsən ki,
yetişti mənasında. Elə mi? Bak burada cavalı sulandı deyərkən yetişmək mənasında. Sulamaq, su sözün kökü sulamaq olmur da artıq. Bircə nə olur? Lan şəkilçisini götürəcəksin. Çünki cavalı kimsə sulandı deyərkən yəni sulamaqdan söhbət getmir ki. Kebap sulandı deyirsən ha. Məsələn acıqsa vəziyyət yaxşı olmayacaq. Kebabı bişəndə ölürlər sulanır. Bak orada kebap sulandı. Kötü bunun üstüne kimse su dökmür daha. Öyle değil. Yani qayıdış növdə değil bu. Daha doğrusu məçhul növdə değil. Ve sözün kökü su, lan bircə şəkilçisi kimi götürülür. Ona göre olur məlum növdə. Ne uşaq? Burada dikkat edin. Cavalı sulandı. Bak yetişdiğini xüsusi vurub ki. Koyup ki buraya. Yani cavalı sulandı deyərkən kimse açıp cavalı ağacını suladı mənasında düşünmə bunu. Sağ olsun yine. Fermer təsərrüfatı məxsus olan sahilə su varıldı. Bak, sağ olsun. Burada düzeltti. Su varıldı. Kimisinin tərəfindən su varıldı. Bu məçhul. Yağış suyu həyətin ortasında gölləndi. Gölləmək sözü yoxdur. Bütün otaqlar səliqə ilə yığışdırılmışdı kimisi tərəfindən. Bu qarışıq zamanda çoxları varlandı. Varlamaq yoxdur. 2 və 4. İcbar feil işlənmiş cümlələr müəyyən edir. Adil əmim içəri daxil olan kimi bizi acıqlandı, qaldırdı, özü qaldırır. Xalam özünə təzə köynək toxudurdu. Özü toxumurdu, kiməsə elətdirdi, elə deyil. İdarənin bütün sənədlərini yoxlatdırdılar. Yoxlatdırdılar kiməsə. Yusuf içəri keçib işıqları yandırdı özü. Hökmdar müqəssir tapdırdı. Tapan özü deyil. Ne deyil? 2, 3 ve 5. Deyəsən sonra yaxınlaşırıq. Qaldırmaq. Özünü qaldırırsan. Pozdurmaq. Özünü pozmursan. Kiməsə pozdurursan, eləmi? Söndürmək. Özün işığı yandırdın, söndürdün. Qazdırmaq. Özün qazmırsan, başqasına qazdırırsan, sındırmaq, özün sındırırsan. Eləm, işi görən özünsən. Yəni, özün niyə deyirəm? İşi əgər özün icra edirsənsə, deməli bu olacaq. Nə olacaq? Məlumiyyət olacaq. Hansı cümlələrdə qarşılıq birgəlik növə aid fiil işlənmişdir? Yox, yox, elə bir qaldıq. Güldürmək məlumdur, sildirmək, özünü silmirsən, eləmi? Dondurmaq, özünü dondurursan, söktürmək, özünü sökmürsən, yandırmaq da həmçinin gedib özünü yanırsan, söndürürsən. 2-4 olur hər iki testdə, əldə əlbədədir. Qarşılıq birgəlik növ istəyir. Dostlar xudahafizləşdilər. Xudahafizləmək olmadığı üçün məlum növdədir. Barışmaq məlum, bar deyil. Çünki görüşdülər, görüşürük. Qarşılıq birgəlik deyil mi? Vuruşmaq qarşılıq birgəlikdir. Salamlamaq da var deyə salamlaşmaq qarşılıq birgəlikdir. 3, 4 və 5 olur cavabımız. Hansı cümlədə həm qayıdış, həm də məçhul növdə olan fiil işlənmişdir, deyir. Yaşıllıqlar məhv edilir. Kimisi tərəfindən, nə mi? Su get-gedə çəkilirdi, özü çəkilirdi. Həm qayıdış, həm məçhul var. Dan yeri sökülür, səhər açılır. Bu ikisi də qayıdışdır. Dan yeri sökülməsi də, səhərin açılması da. Əli baltalar ayaq saxlasın. Məlumdur, yaşa bunu kəsəndə məlum. Bu məlumdur. Heç. Yaradılan tabloda kimisə tərəfindən yaradılan tabloda elə mi? Narəngi müxtəlif sənarlar görünür, özü görünür. Vəziyyəti alınır. Bəli, bu görünür qayıdışdır. Bu yaradılan da məçhuldur. Demək biri burada, biri də burada uyğun gəldi. 1 və 4 oldu cavabımız. Düzgün fikirləri müəyyən edin deyir. Dedik de. Hallandı feilinin kökü və başlanış forması eyni deyil. Sözün kökü haldır. Elə mi? Hallamaq olur. Olur. Hallandı. Hallamaq. Hallamaq olur ki. Kök haldır. Başlanış forması hallandı. Kökü və başlanış forması eyni deyil. Fikri doğru fikirdir. Elə deyil. Hallamaq olmuraq. Bilgi götürdük. Açıq testi fərq eləmir, amma bilgi götürüldü. Təsriflənən feillər təsriflənməyən feillər kimi tərkib yarada bilir. Xeyr, təsriflənməyən feillər də ancaq tərkib yarada bilər. Yəni, məsdər, feil, sifət, feil bağlama tərkibləri yaranır. Təsriflənən feillər tərkib yarada bilmir.
Ve onun evde olan fiiller kuruluş da sadece düzeltme mürekkebi olabilir. Niye olmasın ki? Adlardan düzelen fiiller. Hadi. Ve onun evde de. Atıldı fiilinin hem meçhul hem gayet belli. Əsgər ilə atıldı bayağı dedik. Olur qaydış. Öyle mi? Mesela zibil atıldı. Oldu meçhul. Çataq sözünü yalnız bir şəkil kimi düşünə bilər. Fiilin xeyir. Gəl çataq, çaş çataq. Əmir və arzu şəkli. Ümumiyyətlə, sözün kökü əqdən bitirsə fiillərdə. Yəni, sən onu bilirsən ki, birinci şəxsin cəmdə eyni cür olur da bu. Gəl, çaş çataq. Nə oldu? Arzu şəkli, elə mi? Gəl çataq. Ağ bir yerdə şəxs olunluğu olur. Əmir şəkli olur artıq. Bu doğru fikir deyil. 1, 3, 4. Fiillərin qrammatik mənalı günü işləmə arzılığı. Dağların dumanı çəkilir. Və qayıdış da elə deyil. Yəni 2. Qayıdış yazmaya ehtiyac yoxdur. 2. Yenə də fikirlər qarışmışdı. Qar deyil təbii ki, kökü. Sadədə bu məlum ödədi. 4. Taxıl əkilmişdi kimisi tərəfindən. Məçhul. Pozdurdular. Kiməsə iş başqası tərəfindən icra olunur. Olur icbar. 2, 4, 1, 3. Yani artıcılık da budur. Dan yeri yenice sökülürdü. Dan yeri sökülürdü. Özü, kaydır. Değil mi? İdmanlılar güleşirdiler. Məlum ödüdü. Nerede? Güleş. Sözün kökü de gül değil tabi olarak. 4. Artık köhne binalar sökülür. Kimisi tarafından sökülür. Bu oldu. Meçhul. Değil mi? Yeni binanın özünü dərin qazdırdılar. İcbar. Bu da nə həmçinin? 2, 4, 1 və 3. Cavabımız oldu. Fiilin şəkilləri də növbəti artıq. Yəni yekunlaşdırdıq. 56 test. 3-4 dənə artıq əlavə test var idi 2019-a nisbətən. Qalan testlərdə demək olar ki, eyni variantları dəyişdiriblər. Cavab variantlarının ciddi bir fərqi yoxdur, amma yeni suallar var idi, gözəl suallar idi. Ümid edirəm ki, hər hansısa bir çətinliyiniz qalmadı, tam bir şəkildə mövzunu anlamış oldunuz. Sağ olun, növbət dərslərimizdə görüşərik. Dəstək olmaq üçün kanalımıza abunə olmağı və videolarımızı dostlarınızla paylaşmağı unutmayın.